Bir daha salam. Biz bugün İzahlı Riyaziyyat 2022-ci il nəşr kitabından olan ədədi orta mövzusuna aid olan sualların izahına baxacaq. Birinci məsələmizə baxaq. 25, 32, 43 ədədlərin üzərinə hansı ədəd əlavə olunmalıdır ki, ədədi orta 30 olsun? Deməli, bizim 3 dənə ədədimiz var. 25, 32, 43 və bunların üzərində bir dənə də ədəd əlavə olunur. Bu ədəd də olsun x. Və bu ədədlərin ədəd ortası nəyə bərabərdir? 30-a. Görürsünüz, 4 dənə ədədimiz var. Qaydamıza görə ədəd ortanın düsturu necə idi? Bu 4 dənə ədədi toplayırdıq. 25, 32. 25 ilə 32 nə eləyir? 57. Üstə gəlirik 43. Üstə gəlirsiniz x. Bölürsünüz 4. 4 dənə ədəddə də bərabər olur. 30-a. Ədəd ortası 30 olsun. İndi bu 30-u vurursunuz. Bax bu 4-ə. Burada olduğu kimi qalır. 57-dən 43 gələndə nə eləyir? 100. Üstə gəl 2. Bərabərdir. 30 vurulsun 4. Buradan alınır. 100 üstə gəl 2. Bərabərdir 120-yə. Buradan da x-i tapsaz, 120-dən 100 çıxarsaz, eləyər 20. Cavabımız elədir Y variantı. Birinci sualımız. Yazın. Deməli, bir neçə dənə ədəd verir və üzərinə hər hansı bir növbəti bir ədəd əlavə olunmaq deyirsə, həmin əlavə olunan ədədi bilmədiyimizə görə x-lə götürürük. Və neçə dənə ədəd olursa, onları toplayırsınız, sayına bölürsünüz. Və aldığımız cavab bu ədədlərin ədəd ortası olur. Cavabımız oldu, x bərabərdir 20. Birinci sualımızı yazdıq. Keçək ikinci sualımıza. Aha, birinci sualımızı yazın. İkinci sualımızda deyir ki, havanın temperaturu səhər 16 dərəcə Selsi, günorta 22 dərəcə Selsi, axşam isə 13 dərəcə Selsi oldu. Havanın temperaturu, orta günlük temperaturu neçə dərəcə olur? Sadə bir məsələ deyim. Səhər, günorta, axşam 3 dənə temperatur verib, bunlar toplayırsınız. 16, 22 və 13. Bölürsünüz 3 yerə. Bəli, elədir 51 bölək 3. O da bərabərdir 17 dərəcə Selsi. Deməli, havanın temperaturu nə qədər olub? Orta temperatur. A variantı bizim doğru cavabımız. Birinci və ikinci suallarımızın həlli. Keçək indi üçüncü sualımıza. Deyir ki, 63, 70, 107 ədədlərinin ədəd ortasını tapın. Ədəd ortasını tapmaq üçün nə edirik? Bu ədədlərimizi toplayırıq. Bölük olan sayına. 63, 70 və 107. Bunlar toplayıb 3-ə bölürük. Baxın, burada 63 ilə 107-ni toplayan nə eləyir? 170. 170-in desin 70 gələndə nə eləyir? 240. 240-ı da bölürsünüz 3-ə, eləyir 80. Deməli, bu ədədlərin ədəd ortası nəyə bərabərdir? 80-ə. Cavabımız nə eləyir? Y variantı. Mən birinci sualımızın həllini silirəm. İkinci və üçüncü sualımızı ekrandadır. Yaza bilərsiniz. Dördüncü sualımıza baxaq. 55, 61, 70, 74 ədədlərinin ədəd ortasını tapın. 4 dənə ədəddən söhbət gedir. O ədədlərimizi toplayıb, deməli biz 4-ə bölməliyik. Nə eləyir? 55, 61, 70, 74. 4 dənə ədəddən söhbət gedir. Bunları toplayırsınız, bölürsünüz 4-ə. Bunların cəmini eləyəndə eləyir 260, onu da bölürsünüz 4-ə, o da eləyir 65. Bəli, cavabımız elədir C variantı. Mən ikinci sualımızı silirəm. Üçüncü və dördüncü sualımız ekrandadır, yaza bilərsiniz. Beşinci sualımızda
Deməli 23 27 46 ədədlərinin ədəd ortasını tapın. Niyə edirik? Bunları toplayırsınız. 3 dənə ədəddir. 23, 27 və 46. 3 dənə ədəddir. Toplayırsınız. Bölürsünüz 3-ə. 23 ilə 27 toplayanda eləyir 50. 50-nin də üstünə 46 gəlirsiniz. Eləyir 96. 96-nı da 3-ə bölürsünüz. Eləyir 32. Cavabımız elədir 32. B variantı. Bizim 5-ci sualımızın cavabı. İndi mən 3-cü və 4-cü suallarımızı silirəm, keçirəm 6-cı sualımızın izahına. 4-cü sualımız da hələ ki ekranda qalsın. Yaza bilərsiniz, 5-ci sualımızda yaza bilərsiniz. Həllini 6-cı sualımızda deyir. Fəhlələr 1-ci gün 64 detal, 2-ci gün isə 43 detal hazırladılar. Fəhlələr 3 günə orta hesabla 48 detal hazırlayıblarsa, 3-cü gün neçədən detal hazırlayıblar? Deməli, fəhlələr 1-ci gün 64 detal, 2-ci gün 43 detal, 3-cü günü verməyib bizə, 3-cü günü olduğu x və bunların orta hesabla hazırladığı detalların sayını verib bizə 48 dənədir. Yəni, ədəd ortasını tapmaq lazımdır. 64, 43 və x. Bunları hamısını toplayıb 3 yerə bölür. Bərabər olur nəyə? 48-ə. 64, 43. Elir nə? 107. Üstə gələk 2. Bərabərdir. 48 də buradan 3-ə vurursunuz. 144. 144-dən də çıxırıq 107-ni. X-də nə olur? 37. Cavabımız elədir 37, B variantı. Deməli, bunlar 3-cü günü 37-dən detal hazırlayıblar. Mən 4-cü və 5-ci suallarımızın həllini silirəm. 6-cı sualımız ekrandadır, yaza bilərsiniz. 48 orta hesabla 3 günə hazırladığı detalların sayıdır. Məsələn, şərtində bizə vermişdi. Keçək 7-ci sualımız. Ədədi ortası 29 olan 3 ədəddən biri 31, digəri 38-dir. 3-cü ədədimiz neçədir? Deməli, 3 dənə ədədimiz verib, bunlardan biri 31-dir. 2-ci ədədimiz 29, yox, üzr istəyirəm, 38-dir. 3-cü ədədimizi bilmirik, x-dir. Bunların üçün toplayırıq, 3-ə bölürük. Ədəd ortası nə verib bizə? 29. Baxın, məsələn, şərtinə verib ədəd ortası 29 olan. 31 ilə 38 nə eləyir? 69. Üstə gələk 2. Bərabər 29-a 3-ə vurursunuz, eləyir 87. Buradan da x bərabər olur. 87-dən 69 çıxırsınız, eləyir 18. Deməli, 3-cü ədədimiz nə imiş? 18. Doğru cavabımız D variantı. Mən 6-cı sualımızın həllini silirəm, keçirəm 8-ci sualımızın izahına. 7-ci sualımız ekranda da yaza bilərsiniz. 8-ci sualımız 31, 28, 19, 22 ədədlərinin ədəd ortasını tapın. Sadə misaldır 31, üstə gəlir 28, üstə gəlir. Bəli, bəli, ədəd ortasının 3 misli. Aha, bəli, ədəd ortasının 3 mislini tapın. Əvvəlcə ədəd ortasını tapırıq bunların. Görürsünüz, 4 dənə ədəddir. Toplayıb deməli 4-ə bölürük əvvəlcə. Bu eləyir 100, bu cəm. 4-ə bölürsünüz. Eləyir 25. Sonra tapdığımız cavabın 3 mislini tapın deyir. 25-i də vurursunuz 3-ə. Eləyir 75. Cavabımız nə elədi? 75. 8-ci sualımızın cavabı elədi A variantı. Yəqin ki, 7-ci sualı hamı yaz. Aha. Bəli,
Bize məsələn şərtində 4 dənə ədəd verib. 31, 28, 19, 22. Bu 4 dənə ədədimizin deyir ədədi ortasını 3 mislini tapın. Əvvəlcə bu 4 dənə ədədimizin ədədi ortasını tapmalıyıq. Ədədi ortasını tapmaq üçün qaydayamıza görə 4-ün də toplayıb 4-ə bölürsünüz. 4 dənə ədədin cəmi elədi 100, 4-ə böldü elədi 25. Sonra tapdığımız bu ədədin 3 mislini soruşur bizdən. Yəni aldığımız cavabı 3-ə vururuq. Vəssalam. Eləyir 75. Bəli, ədədi ortağını tapırıq, ədədi ortasının 3 mislini soruşur bizdən. Ədədi ortağını tapdıq, elədi 25, ədədi ortağının 3 mislini soruşur bizdən, o deyir 25 vurax 3, 75-ə. Aha, 9-cu sualımıza baxaq. Satıcı səhər 29 manat, günorta 67 manat. Axşam isə 81 manat bazarlıq etdi. O gün ərzində orta hesabla neçə manatlıq alıver etdi? Deməli, bu 3 dəfə alıver elədiyi pulları verib bizə 29, 67 və 81. Orta gün ərzində nə qədər alıver eləyib? 3 dənə. Deməli, 3-ə bölürsünüz, toplayırsınız, 3-ə bölürsünüz. Bəli. Bunlar toplayanda deməli eləyir 177 manat, onu da bölürsünüz 3-ə eləyir 59 manat. Deməli, satıcı gün ərzində orta hesabla 59 manatlıq əldə eləyir. Kiminsə sualı varsa yaza bilər, soruşa bilər. Deməli, biz neynədik? Səhər, günorta, axşam etdiyi alverin miqdarını topladız. Böldük 3 yerə, çünki ədəd ortasına söhbət gedir. Cavabımız elədi nə? Bunların cəmini toplayıb 3-ə böləndə elədi 59. B variantı bizim doğru cavabımız. Sual varsa buyurun. Keçək növbəti suallarımıza. O zaman bu sualımızı silirəm ekrandan. Növbəti 10-cu sualımıza baxıram. Hamı yazdı, yəqin ki, silirəm mən. Məsələn, bizim şərtdə 10-cu sualımızda yenə 1-ci, 2-ci və 3-cü gün getilən yolları toplayırsınız, bölürsünüz 3 yerə və bir günə orta hesabla nə qədər yol gedib onu tapırıq. 11-ci sualımızda da üzr istəyirəm. Üzr istəyirəm, bir dəqiqə. 10-cu sualımızda 1-ci gün gedilən yolumuz 49-dur. 2-ci gün 58-dir. 3-cü gündə 43-dür. Ədədi ortasını soruşur. Yəni, orta hesabından bir günə nə qədər yol gedər? Bunlar toplayırsınız, bölürsünüz 3 ilə. Onda bölürsünüz 3 ilə 50. Deməli, bir günə orta hesabından 50 kilometr yol gedər. Y variantı doğru cavabımızdır. Yazın bu sualımızda. Əgər kimsə çətinliyi varsa, 11-ci sualımız da sadə bir sualdır. 4 dənə ədəd verib. 31, 46, 72, 83. Bunları toplayırsınız, bölürsünüz 4 ilə. 31, 46, 72 və 83. Toplayırsınız, bölürsünüz 4 ilə. Onda bölürsünüz 4 yerə. Bu da eləyir 58. Bu da elədi 11-ci sualımızın izahı. 12-ci sualımıza baxaq. Kimisə çətinliyi varsa buyurub soruşa bilərsiniz. Sadə bir misaldır. 4 dənə ədəd verib. Toplayırsınız, bölürsünüz 4 yerə. Ədəd ortasını tapırsınız. 12-ci sualımız üzr istəyirəm. Azalan 380,
Çıxılan 165 olarsa, fərqlə 135 ədədin ədəd ortasını tapın. Mən 10-cu sualımızı buradan silirəm. Və 12-ci sualımızın izahını yazıram. Azalanımız 380-dir. Çıxılanımız 165-dir. İndi fərqimizi tapaq. 380-dən 165 çıxanda nə eləyir? 215. Bu 215 bizim fərqimizdir. Burada mən x yazdım. Bu x, yəni fərq deməkdir. Azalan, çıxılsın, çıxılan bərabərdir fərq. Bizim naturaldan çıxılmasına aid qaydamızdır. 215 bizim fərqimizdir. Deyir, bax, bu fərqlə, bu yəni 215 ədədi ilə, tapdığımız bu 215 ədədi ilə, 135 ədədin ədəd ortasını tapın. 215, üstə gələk, 135. Bunları toplayırsınız ədəd ortasını tapmaq üçün. Sonra 2 ilə bölürük. 5, 5, 10. Birincisinə 3, 4. Bir yadda edir 5. Bu deyir 3. Deməli 350. Onu da bölürsünüz 2 yerə. Eləyir 175. Doğru cavabımız B variantımız. 12-ci sualımızın cavabı oldu B variantı. Deməli bizə azalanı vermişdi, çıxılanı vermişdi. Deyirdi ki, fərqlə 135 ədədinin ədəd ortasını tapın. Azalandan çıxdıq çıxılanı. Fərqimizi tapdıq. Azalan 380 idi, çıxılan 165 idi. 380-dan 165 çıxdı, qaldı 215. Bu bizim fərqimizdir. Sonra fərqlə 135 ədədinin ədəd ortasını tapmaq tələb olunurdu. Yəni 215-lə fərqimizlə 135 ədədinin ədəd ortasını tapmaq tələb olundu və bunların ikisini topladınız, elədi 350, sonra böldünüz ədəd ortası dediyi üçün 2 ilə. Bu da elədi 175. Cavabımız B variantı. Sualı olan soruşa bilər. Sual yoxdursa, keçək digər 13-cü sualımıza. 61 və 69 ədədlərin arasında olan cüt ədədlərin ədədi ortasını tapın. Hansı ədədlərimiz var 61 və 69-un arasında cüt ədədlər? 62, 64, bəli. Bunları toplayırsınız, bölürsünüz 4 ilə. Cavabı nədirsə hesablayırsınız. Və bu da olur bizim bu ədədlərimizin ədədi ortası. Lap hesablayaq elə 62-68, bu eləyir 130. 64-66, bu da eləyir 130. Səmərəli üsulla mən topladım. Burada görürsünüz 62-dir, burada 68-dir. Burada 64-66, yuvarlaq ədəd olsun deyə bir topladıq. Hesablamamız rahat olsun deyə. Bu elir 260, bölürük 4-ə, elir 65. Deməli, ədəd orta nəyə bərabərdir? 65-ə bərabərdir. Cavabımız elədir C variantı. Mən 12-ci sualımızın izahını buradan silirəm. 13-cü sualımızı yazın siz. 14-cü sualımıza baxın. Orta sürət verib bizə burada. Orta sürət hörmətli müəllimlər elə ədədə orta kimi hesablayırıq burada bu məsələdə. Birinci saatdə getdiyi yol verib bizə burada 65 kilometr verib birinci saatdə. İkinci saatdə 69, üçüncü saatdə 76. Sadəcə bu ədədləri toplayırsınız, bölürsünüz 3 yerə orta sürətini tapmaq üçün. 65, 69 və 76. Toplayırsınız, bölürsünüz 3 yerə cavabımız görək nə eləyəcək? Onu da bölürsünüz 3 ilə, eləyir 70. Deməli, avtomobilin orta sürəti 70 km bölək saat imiş. Cavabımız 70 A variantıdır. Doğru cavabımız. On beşinci sualımızın da izahına baxdıq. Kimisə sualı varsa buyurun. Sual olan da soruşun. Təkrar izah eləyək. Sual yoxdur. Bir-bir izah eləyək gəldi. Bir-bir izah, ardıcılıqla izah eləyəcək. Narahat olmayın. Ardıcılıqla izah eləyirəm ki, heç kimdə sual olmasın. Növbəti sualımız neçədir? 15.
3 ədədin ədəd ortası 33-dür. Birinci ədəd 28, ikinci ədəd birincidən 3 vahid böyük olarsa üçüncü ədədimizi tapın. Deməli, birinci ədədimiz 28-dir. İkinci ədədimiz bundan 3 vahid böyükdür. Yəni neçədir? 31-dir. Üçüncü ədədimizi bilmirik. Olsun x. Bu 3 dənə ədədin ədəd ortası nəyə bərabərdir? 33-ə. Bu nə deməkdir? Bu 3 dənə ədədi toplayırsınız, bölürsünüz 3-ə, elir 33. 28, 31 və x. Bunlar toplayıb 3-ə böləndə nə alınır? 33 alınır. Burada nə eləyir? 28 ilə 31 nə eləyir? 59, üstə qələ 2, bərabər 33-ü də buradan 3-ə vurursunuz. Nə eləyir? 99. X də nəyə bərabər? 99 ilə 59 çıxanda 40. Deməli, bizim üçüncü ədədimiz nə imiş? 40 imiş. Cavab D variantı. Buyurun, kimisə sual varsa eşidirəm. Birinci ədədimizi verib 28-liyi. İkinci ədədimiz deyil, bundan 3 vahid böyükdür. Onda nə eləyir? 31. 3 vahid böyükdə 28 oldu 31. Üçüncü ədədimizi bilmirik. X-la götürürük və bizdən üçüncü ədədi soruşurdu. Və bunların ədəd ortasını verib 33-dür. Və ədəd ortasını verib 33-dür. Qaydamıza uyğun birinci, ikinci və üçüncü ədədləri toplayırsınız, bölürsünüz 3 yerə. 33-ə və tənliyimizi həll edirsiniz. Buradan da alınır x bərabərdir 40. D variantı bizim doğru cavabımızdır. Mən 14-cü sualımızı ekrandan silirəm. 16-cı sualımıza baxıram izahına. Sualda deyir ki, bir ədəd digərindən 4 dəfə böyükdür. Bu ədədlərin ədəd ortası 60 olarsa kiçik ədəd tapın. Deməli, ədədlərimiz olsun birinci ədədimiz, yazaq ikinci ədədimiz. Ədədlərdən biri digərindən 4 dəfə böyüksə, birinci ədədimiz olacaq 2, ikinci ədəd olacaq 4 dəfə böyüksə 4x. Bu ədədlərin ədəd ortası 60-dır. Ədəd ortası 60-sə nə edirik? Bunları toplayıb 2-yə bölürsüz də. X plus 4x bölək 2 bərabərdir 60-a. Burada nə eləyir? 5 x bərabərdir. Baba 62-yə vurursunuz. Eləyir 120-yə. X də bərabərdir 24. Deməli, bizim bu ədədlərdən birincisi nə oldu? 24. İkinci ədədimiz də bundan 4 dəfə böyükdür. 24-də 4-ə vurursunuz. 96. Bizə nə soruşurdu? Kiçik ədədimizi. Kiçik ədədimiz neçə oldu? 24. Cavabımız nə elədi? D variantı. Kiminsə sualı varsa buyurun. Sual varsa buyurun eşitirəm. Hamı başa düşdü, hörmətli müəllimlər. Mən 15-ci sualımızı silə bilərəm ekrandan. Yazdı, hamı yazdı yəqin ki. Anladım. 16-cı sualımız qalsın ekranda, yazmayanlar təkrar yaza bilərsiniz. 17-ci sualımıza baxaq. Bölünən 263, natamam qismət 8, qalıq 7 olarsa bölənin 2 misli ilə 80 ədədinin ədəd ortasını tapın. Aha, bu biraz çətin sualdır. Bölünənimizi verib 263 yazaq. Bölünsün. Bölənimiz neçədir? Verməyib. Aha, böləni yazaq x-dən, bilmirik də. Bərabərdir. Natamam qismətimiz nədir? 8. Qalıq 7. Qalıqlı bölmədə biz əvvəlcə nə etməliyik belə məsələmiz olanda? Bölünəndən həmişə birinci qalığı çıxırsınız. Və elə ki, qalıqlı bölmədən yaxa qutardıq. Bölünəndən qalığı çıxanda nə qalır? 263-dən 7 çıxırsa nə eləyir? 256 bölə 2 bərabərdir 8. Bax, bu qalıq hissəni yox elədik biz. Bu bölünəndən qalığımızı çıxdıq. Biz elə ki, sadə bir dənə tənliyimiz alındı. Kiminsə sualı varsa buyursun. Bu aydındır hamıya. Aha, bölünəndən qalığımızı çıxdıq həmişə. Bu qaydamızı yadda saxın. Bölünəndən qalığı çıxırsınız. Aldığımız, bax, bu ifadəmiz bir qədər sadələşdi. Bu ifadə oldu. Artıq adi bildiyimiz bölməməli. Buradan x tapanda nə edirdik? 256-nı bölürdük 8-ə. 256-nı bölürsünüz 8-ə nə eləyir? 32. Deməli, bizim bölənimiz nədir, hörmətli müəllimlər? Bölənimiz oldu 32. İndi bizə nə deyir? Deyir, bölənlə, bölənin 2 misli, yəni daha doğrusu. Bölənin 2 misli neçədir? Yəni 2-yə vurursunuz da. 64.
Ha, deyir, bax, bu bölənin kimisiyle, yəni bu 64 ədədiyle 80 ədədinin ədəd ortasında tapın. O zaman ne edirik? 64 ile 80'i topluyorsunuz. Bölürsünüz 2'ye. Bəli, bəli. 64 ile 80'i topluyorsunuz. Eli 144. 144 ile 2'ye bölürsünüz. Eli 72. Cevab elədi C variantı. Kiminsə sualı varsa buyurub verə bilər. Hamıya aydındır. Kimin sualı var? Kim başa düşdü yaxşı? Ham başa düşdü? Əlbəttə ki. Ümumiyyətlə, mən həmişə deyirəm, qalığı bölmə əməlində, bəli. Qalığı bölünəndən qalığı çıxırsınız. Ondan sonra artıq qalığı bölmə qalmır. Sadə bildiyimiz bölmə mənalı olan bir sadə bir tənlik qalır. Ondan sonra rahat bildiyimiz qaydını həll eləyə bilərik. Biz burada böləni tapdıq. Bölənimiz nə oldu? 32. Bölənimizin iki misli 64. Sonra bölənimiz nə? 80 ədədinin ədəd ortasını tapmaq tələb olunurdu. Topladıq 2 ilə böldük, tapdıq ədəd ortağı, o elədi 72. Ha, burada 80-i məsələn şərtində verir müəllimə. Deyir ki, bölənin 2 mislidir, 80 ədədinin ədəd ortasını tapın. Məsələn şərtində verir. Biz bölənimizi tapdıq əvvəlcə, 32 elədi. Sonra bölənimizin 2 mislini tapdıq, 64 elədi. Sonra bölənimizin 2 misliyinə 80-in ədəd ortasını tapmaq tələb olunurdu. Onda biz tapdıq. Bölənin 2 misli 64 idi. Üstünə 80-i gəldik, böldük 2-yə. Ədəd ortasını tapdıq, elədi 72. Yəqin ki, hamı yazdı bu sualımızı. Yazdısa, keçək o zaman. Hamı yazdı? Aha, mən silirəm bu sualımızı. Keçək digər sualımıza. O da maraqlı bir sualdır. Qəbul tipli bir sualdır. Diqqətli olun. Deyir ki, düşərgədə olan 20 dənə turistin 12-sinin orta yaşı 20. Qalanların orta yaşı isə 25'tir. Ümumi turistlerin orta yaşı neçədir? Deməli, bizim 20 dənə turistimiz var. Diqqətlə qulaq asın. Bu 20 dənə turistimizin 12 nəfərinin orta yaşı və digər 8 nəfərin orta yaşı. Qalanlar deyəndə 8 nəfərdən söhbət gedir. 12 dənə turistin orta yaşı 20'dir. Onda nə edirik? 12-ni vurursunuz 20'ye. Bunların orta yaşını tapırsınız. Sonra qalanların orta yaşı 25'dir. Yəni 8 dənə turisti bunların orta yaşı 25'dirsə, qalanların yaşlar cəmini tapırsınız. Fikrim aydın oldu sizə. 20 dənə turistimiz var idi. Bunun 12 dənəsinin orta yaşı 20'dir. Orta yaşını veribsə, 12-ni vurursunuz 20'ye. Bunların yaşlar cəmini tapırsınız. 12-ni vurursunuz 20'ye ne edir? 240. Digərlərinin isə orta yaşı 25'dir. 8 dənə turistimiz qaldı. Bunların da orta yaşı 25'dir. 8-i vurursunuz 25'e. Bunların da orta yaşı oldu 200. Özür istedim. Yaşlar cəmi. Sonra ümumi bunların yaşlar cəmini toplayırsınız. 240 ile 200'ü toplayırsınız. Bərabər olur 440'a. Bu 440 turistlerin ümumi yaşları cəmidir. 20 dənə turistin yaşları cəmidir. Və indi orta yaşı tapmaq üçün biz nə edirdik? Ümumi yaşlar cəmini bölürsüz nəyə? Turistlerin sayına 20'ye. Vəssalam. Bu da eləyəcək 22. Deməli turistlerin orta yaşı nəyə bərabərdir? 22'ye. Y variantı doğru cavabımız. Bu bir qədər çətin məsələdir. Bir də izah edirəm. Düşərgədə bizim 20 turistimiz var idi. Bunun 12 nəfərin orta yaşı 20'dir. 12 nəfərin orta yaşı 20'dirsə, bu 12 nəfərin yaşları cəmini tapmalıyıq əvvəlcə. Ona görə 12-ni vurursunuz 20'ye. Elədi 240. Qalanların orta yaşı 25'dir. Qalanların yaşları cəmini tapırıq. 8-i vurursunuz 25'e. Bu da elədi 200. Sonra ümumi turistlerin yaşları cəmini tapırsınız. 240 ile 200. Üzr istəyirəm. 240 ile 200. Turistlerin ümumi yaşları cəmini tapırıq. 440. Sonra turistlerin yaşları cəmini onların sayına bölürsünüz. Ümumi yaşlar cəmini ümumi saya bölürsünüz. 440'ı bölürsünüz. 20 turiste beraber olur 22'ye. Cevabımız elədi Y variantı. Buyurun. Kimin sualı varsa eşitirəm. Buyurun. Kimin sualı var? Eşitirəm. Başa düşdü hamı?
20 yani turisti, baxın, məsələn şərtində 20 turisti. Onlardan 12-sinin orta yaşı 20-dir. Qalanlarının orta yaşı 25-dir. Qalan nə deməkdir? 12-si varsa 8-i. Qalan 8 turist deməkdir. Bəli. Kimin sualı var? Kim başa düşdü? Yaxşı, kim başa düşdü? Aha. Əla. Lap yaxşı. Hamı başa düşübsə. Aha. Lap yaxşı. Keçək növbəti məsələlərimizə. 19-cu sualımıza baxaq. Dərnəkdə olan 20 nəfərin 0,6 hissəsi oğlandır. Oğlanların orta yaşı 15, qızların orta yaşı 10'dur. Dərnəkdə olan ümumi uşaqların orta yaşı neçədir? Əvvəlcə qızlarla oğlanların sayını tapaq. 20 nəfərin 0,6 hissəsi 1,6 hissəsi oğlandır. Yəni neçə nəfər? 20-nin 1,6-nı tapırsınız. 12. 12 dənə oğlan var düşərgədə. Və qızların sayı neçədir? Onda 20 çıxaq 12. 8 dənə də qız var düşərgədə. 8 dənə qızımız var. Deyir ki, oğlanların orta yaşı 15'dir. Onda oğlanların yaşları cəmini tapırsınız əvvəlcə. 12'ni vurursunuz 15'e. Ne eləyir? 180. Sonra qızların orta yaşı 10'dur. Onda qızların yaşları cəmini tapırsınız. 8'i vurursunuz ona 80. İndi deyir ki, dərnəkdəkilərin ümumi orta yaşı neçədir? Dərnəkdəkilərin ümumi yaşlar cəmi nə qədər eləyir? 180 plus 80. Dərnəkdə 20 nəfər varsa, bunların yaşlar cəmini bölürsün olan sayına eyni tip məsələdir, bayaqçı kimi. Nə eləyir? 260. Onu da bölürsünüz 20-yə. O da bərabər olur. 13. Deməli, düşərgədəkilərin orta yaşı 13'dür. Y variantı bizim doğru cavabımızdır. Dərsimizin videosu daha bu kadar.